Gəbər. Hə, elə mən ona görə deyirəm də, qoy düşsün ki, görsün bu vicdansızlar bu cəmaatın başına nə oynatır. Sual verməyə danışdım. Bir danış qədən qalaram. Mən Yevlax rayonunun Qoyun Binəsi kəndində yaşayıram. Məmməd Ova Zemfura Qəzənfər qızı. Özünə məşğulluq proqramına getdim. Özünə məşğulluq idarəsinə getdim. Düzdür, işsiz olsam da mənə heç iş problemdir. Belə problemdir ki, birinci qrup əllə baxıram. Ona görə də mən onu qoyub, heç bir yerə gedib işləyə bilmirəm. Ona görə də getdim, xahiş elədim Elgün müəllimə, Vaqif müəllimə. Yəni, xahişimi yerinə yetirdilər, dərsə getdim, dərs aldım, imtihan da verdim. Amma mal-heyvan məsələsi gəlib ortaya çıxanda maşına yığıb qoca inəkləri, laq biri yıxılıb ölmüşdü, xırıldayırdı, gözü çönmüşdü. Elə hamı güldü qonum qonşu üçün. Bu nədir? Bu yazığa gətdiyiniz heyvan budur. Gətdilər, dedilər ki, götürün, da olan budur. Mən də dedim ki, etiraz eləyirəm, da imtina eləmirəm, bu mənə vacib lazımdır. Yaşadığı evdə deyə bax, baxırsınız, görürsünüz. Evim yoxdur, qaynımın evində müvəqqət olaraq məskunlaşıram, ailə başçım rəhmətə gedib, bir oğlum yanıb ölüb, biri birinci qrup əlildir, biri də Naxçıvanda hərbi xidmətdədir. Mənim ailə vəziyyətim çox çətindir, qazım 4 aydır bağlıdır, çıxanda baxa bilərsiniz, o deyil, hana, üstündədir, blomda. Yəni, mən hər tərəfli imkansız bir adamım. Dəfələrlə də deyiblər, get müraciət elə hökumətə, sənə pensiya ayrılsın, sən heç ara çıxa bilmirsən, heç nə eləyə bilmirsən. Yəni elə bu özünə biznes proqram var idi, ona qoşuldum, dedim əşə, Allaha şükür, hökumətin Allah canını sağ eləsin. Xala, hökumətin bu işdən xəbəri yoxdur. İndi sən deyinə görəm, cənab prezidentə sözün nədir? Cənab prezidentə mənim sözüm odur ki, dünya durduqca Allah ona can sağlığı versin. Amin. Amma bizim şikayətlərimizə yetərincə baxılsın. Biz çarəsiz, çox yazıq bir insanlarıq. Ona görə ki, biz sürünürük. Sağ ol, çox sağ ol. Ona kim pul verir? Ona kim pul verir? Aşıq, yığışdır o kameranı. Kim pul verir bunu? Yox, deyirəm, yəni kim pul verir? Bunu onu. Dən görürüm. Tabi dən görürüm. Sən verirsən ona. 2500 verirsən 11-nə. 11-ni neçə alımsan? Necəsə? Tutur onu. Ah, heyvanı birini neçə alımsan? Onun biri 2500 manat, yanı balalı olmalıdır. 2500 manat. Dəyərlə. Neçə alımsan? Yox. Abi. Ay, mənim, burada sürü mənim qapımdır, onun sürü də mənə. Mən qapımda gedəm. Ay, mən inanmıram vallaha. Deyil, Allahın da olsun, baba, indicənə götürdüm, bax. Nədir o? 8 dənəsi gəlir, hələ 8 də gələcək. Baxım da, nə? 8 də gələcək, hə? Həmən məllim adamım.